Aha. Deməli bu məsələ mikrofonu ver bura. Bu bir məsələdir Qəmin həyat yoldaşı. Qərənfil. Qərənfil xanım. Bizimlə hazırda canlı bağlantıda olacaq. Mən bunu buradan belə edeyim. Görsən hamı deyir sağ olsun. Elşən baş operatorumuza deyin, sağ olları mən qazandım. Qərənfil xanım, eşidirsinizmi bizi? Bir görək onu, Qərənfil xanımı da görək. Salamlayıram sizi. Təşəkkür edirəm qoşulduğunuza görə. Eşidirsiniz? Qərənfil xanım, sualı bu cür verirəm. Aram-aram danışaq ki, bir-birimizi başa düşək. Studiyamızda olan Elxan, sizin qayınınız necə bir qayın olub? Yaxşı qayın olub. Yaxşı olub, musiqi saxlayın. Bəs bu hadisə dünən, mən indi sətir altı deyəcəm, çox xahiş edirəm. İndi başqa verilişlərə səhv salmayaq, biz biraz çərçivəni qoruyaq. Dünən dediniz ki, mən evdə idim, hadisə baş verəndə qız qayıdıq, dedi ki, Dilqən bəy belə bir hərəkət eləyib. Və o zaman da Dilqən bəy deyib ki, mən eləməmişəm, yoxsa dedi, eləmişəm, yoxsa cavab vermədi. Eləyib ki, iki dəfə keçdi, bütün dəfə başın aşağı əydi, bildim ki, eləyib. Aram-aram, sürətlə danışma ki, səsi işləyir. Dedi ki, eləmişəm, hə? Yeməliyib, başın aşağı əyib. İki dəfə deyib, eləməmişəm, üçüncü də başın aşağı əyib. Başın aşağı, indi düzdür, normalda o böyük iddiyadır, kim birincidən qəbul edir ki, bu ayrı məsələ. Yaxşı, siz bu söhbətdən sonra yoldaşınıza qarşı münasibətiniz necə oldu? Bax, aramızda elə bir sahib gəlir ki, mürəbbə pişirirdim. Aram-aram danışın. Pişirdim, yerə məni çağırdı ki, gəl çay iç. Dedim, işimlər, mutlaq duvar, ondan içmişəm. Bu səfər saat elə bir, beş oldu. Beş olanda Qərəxan gəldi. Gəldi ki, biz oturub televizora baxdıq. Bu uzanı məndə oturmuşa televizora baxdıq. Ukraniyanın yerleşimi. Qərəxan gəlib içəri düşəndə dedik ki, bu nə haydı, bu nə sözdür, bu nə söhbətdir. Bu qayıtdı, dedi ki, mən də qıza bir şimlə vurdu. Burada Qərəxan qayıtdı, dedi ki, elin içində ayıqdır, bəstirir, köbləyədir, bu söz elin içində çıxası sözdür ki, bunu danışırsan. Yaxşı, bunu da bildik. Orada birisi bağlamışdı, bunu da bildik. İndi gələk bu bir məsələyə. Bu hadisə baş verəndən sonra, qız neçə gün qaldı, bax bu söhbətə işləndən sonra, sizdə neçə gün qalır? Üç gün qaldı. Üç gün, bəs siz deyə onu, bir dəqiqə, üç gün qalır. Üç gün niyə saxladınız onu? Hə, Elxanın qızı ilə qalıbdı, qadın qalıbdı. Yoxa, bildim, bax, bax, bir dəqiqə. Elxanın qızı dünən danışdı, danışdı Elxanın qızı. Yox, bir dəqiqə qulaq asaq da. Yəni, bu hadisə böyük bir iddia idi. Siz bir xanım olaraq, yoldaşınızın bu yanlış hərəkəti ilə bağlı, siz bu qızı niyə saxladınız evdə? Həmin günü niyə göndərmədiniz öz evlərinə? Bu gəlin danışmışdır, Sucayət də ki, Sucayət gəl. Sucayət də deyək, işim var. Üçüncü gün gələcək. Üçüncü üç deyən günü gəl. Aydındır, bu da aydındır. Sucayət oğludur. Aydındır. Bu da aydındır. Sucayət oğludur. Sucayət deyək, gələcəm ondan sonra. Yaxşı, gələk bu bir məsələ. Bu üç gün ərzində qız kimlə qaldı evdə? Öz evimizdə gəlinlə yatdı. Gəlinlə yatdı. Sonra təşbətək söhbət elədin mi? Day demə nə dediyini. Təşbətək söhbət elədin mi onunla? Daya gəldi, götürdü, apardı. Yox, təşbətək özün söhbət elədin mi qızına? Yox, yox, yox. Mən yalandan danışa bilmərəm. Amil bəy, bu qardaşım... İndi qulaq asaq, Qərənfil xanım, qulaq asaq. Qardaşım ölən günə qədər bu adam öləndən sonra dedi ki, mənim onlar bura gələnə qədər bu məsələdə mənim xəbərim yoxdur. Yas mərasimində deyib hamısıca, əlimizdə sənədlər var, onların ifadələri var. Qardaşım ölən günə qədər bu adamın o işdən xəbəri olmayıb. İki ay ondan qabaq olan işdə. Qərənfil xanım, qəribin ərinizi vurmağını bilirdinizmi? Bir sillə vurmağını bilirdinizmi? Qərənfilin, qərib deyib ki, Sucayət deyir, qərib deyib ki, yəni oğlun...
Gəlib durmadı, qız qalxdı ayağa, onun sinəsinə bir təkş vurdu qadına. Qərib niyə üzr istədi? Yox, bəs qərib oğlundan üzr istəyib axı. Burada dedilər ki, üzr istəyib ki, atanı bu məsələyə görə vurmuşam. Olub bu. Qız vurdu, qız. Bildimə qız vurub, onu indi bildi, əslində bilmirdi. Bəs qəribin ərinizə bir şillə vurmağını bilirdinizmi? Xeyr, xeyr, qərib içəri düşmədi. Qərib köldə kalibordan, öldü kalibordan. Qız da bax burada, onun üzünə zaldı. Bəs nəyə gəlmişdi qərib oradan dəstəyinə? Hamımız buradaydıq. İlxan deyir ki, mənim xəbərim yoxdur, qadın alıb. Saat 8-in yarısında, akşam saat ayın 13-də Elxan gəlib qayınıcılə. Getmişəm, bax bu dilgər 10-15 dəqiqə idi İlxan çıxdı. Gedib Elxanı oradan çağırıb getmişəm. Getmiş, baxdılar, nə var idi? Dedim, Elxan, başıma bir belə iş gəlib. Aha. 60 yaşında siz evdə saxladığı qonağa, nəvəzi yerdə uşağa. Aydındır. İcazə verin, ona suallarım var. Təşəkkür eləmin, suallarım var idi ona, Amil müəllim. Yaxşı, qoy qalsın xəttə. Yaxşı, canlı bağlantıdayıq bu dəqiqə biz görəcəklə. Bir dəqiqə, aram-aram, çox xahiş edirəm, çərçivə daxilində danışaq, çünki böyük bir iddiadır. Mən görüm, statistika varsa verək, sonra suallar verin. Var rəqəmlər? 2000-dən çox adam qoşulmuşdu mən bayaq baxanda. Bir ateş təqdim edə bilirik. Aha, götürsün 2600-dən çox adam. İndi Elxan bəy sualın versin, Qərənfil xanım qulaq assın. Aram-aram, sürətlə verin sualı. Deməli, o gün burada studiyaya zəng elədilər, Qəriblə, Sevil, bir də o həmin qızın anasıydı, kim idi, bilmirəm, qarışıq hamısı danışırdı. Burada dedilər ki, 2017-ci ildə Sücayət İksus içən vaxtı, nə məsələ imiş? Onlar, mən soruşdum, daha doğrusu o vaxtı... Mən burada soruşdum ki, Sücayət niyə içmirsən? Dedi ki, istədiyim qız var idi. Sücayət hələ yox idi. Ondan qabaq mən sual verəndə zənci deyirəm. Ondan əvvəlki günüydü, Amir bəy. Deməli, oradan telefonla danışırdılar. Arif idi, Qəribin atası, Sevil idi, bir də deyəsən həmin qızın anası idi. Oradan dedilər ki, 2017-ci ildə toyundan 5 ay sonra Sücayətin sirkə içməsinin səbəbi... Bax, bu böyük iddiadır, ha, böhtandı mənim ölmüş qardaşıma asılmış. Sən pis deyəcəksən. Yox, yox, pis deməyəcəm, Amil müəllim. Dedilər ki, bu ata, bu öz gəlininə daha doğrusu da, boş olmayan hərəkət etmişdi. Onun haqqında məlumatın var idi mi? Xeyr, xeyr, sən tanışdığın kirdən, hapı yalan. Sənin danışdıqların deyil, yalandır. Aydındır, Qərənfil xanım, suala cavab verdi. Gözlüyün xəttə, xəttə gözlüyün bir statistikaya baxın mən. Göstərin ateş, elə ikili pəncərədə göstərin də. Bir 6% insan deyir, bəli edib, 54% artıq insan deyir ki, etməyib. Bu Instagramda Amil Xəlil səhifəsində. Çox maraqlıdır ki, demək olar, bərabər gedirlər də. Ona demək lazım idi ki, o mənim sözüm deyildi də, sizin sözlərinizdir. Mən burada iddia qaldırıram ki, bu böhtandır. Oğlu da gəldi, onu yalanladı. Yox, nəyə demək lazım, başa düşmədim. Bax, o Qəribin atası buradan telefonda. Xəttə qoşusu xanım. Qəribin atası telefonla zəng elədim. Biz soruşduq ki, 2017-ci ildə toydan sonra sirkəni sən nəyə görə, o Sücayət niyə içib? Qəribin atası dedi ki... Bax, belə bir iddianı dedi, sonra mən soruşdum Sücayətdən. Yaxşı, gəl anasından soruşaq. Sücayət o sirkəni niyə içmişdi, Qərənfil xanım? Ay, qadan alım, yəni o sıçaq anışaqdır, bilmərəm, başına... Ay, qardaş, ay, bacı, sən anasın, sən bilmirsən ki... Adam ölüb burada, bilmərəm nədir, mənim qardaşım ölüb o məsələlərin üstündə. Anasını bilmirsən ki, sənin oğlu, bir dəqiqə səsini alın onun, sənin oğlu niyə bu hərəkəti edir, yanlış addım atır, nətən yana bir ana bunu necə bilməz, bilməz, ay, hacı. Bilər, ana bilməzmi ərinin, ərinlə gedib bir söhbət eləməzmi, ay ər? Bu gün çıxmışam sənə kəndin içində, indi də çıxı milyonların qabağında deyirəm ki, rəhmətli bunu eləmişdi. Bunu deyirsən, bilmədim. Oğlum burada deyir ki, mən evliydim, istədiyim qız var idi. İstədiyim qız ərə getdiyi üçün bu addım attım. Bunu Sücayət dedi canlı yayında, burada dedi, studiyada dedi. Yaxşı, indi sən bir ana olaraq bunu xəstəxanaya aparırsan, aparmamsan mı xəstəxanaya? Aparmışam deyir, hə? Açın, aparmışdın, aparmamışdın oğlunu o vəziyyətdə. Aparmışdın, aparmışdın. Aparmışdın, orada yox deyir, hə? Aparmışdın, demədin ki, ay oğul,
sən bu adımı niyə atdın? Bir mənə izah elə, deyirsən, xəbərim yox idi niyə yetişməyin. Öz problemimdir dedin. İkinci sualım da var, Amil Bey. Bir, öz problemimdir. İndi deyərsən, bir dəqiqə, qulaq as. Hə? Ay, Qərənfil xanım. Bəli, bəli. Bax, siz indi həmin evdə, sizdə hadisə baş verən evdə, düzdür? Bəli, bəli. Bir dənə onun hadisə olduğu yerə gedə bilərmi kamera? Bir apara bilərsinizmi ora? Ölüm olan yerə haçaq məndə qoyulmaz. Bir yaz məllim gündə rahatcaq. Hə, o ayrı həyətdir. Hə, ayrı həyətdir. Qoğuralım, qoytalım da deyim. Asla, asla deyim. Aha, de. Asla, asla, hə. 52 günü dönmüşdü. Mən də evdə ətmək qalırdım. Özdə həm və xəstəs gəlməmişdikən, xəstəs gəlməmişdikən. Bir dəqiqə, eyni anda danışmayın da. Hə, davam edin, Qərənfil xanım. Nə deyil? Davam edin. Bir dənə başım var. Getdim, bir gecə qaldım, 5 gün qaldım, gördüm, yox, elə rahatım, elə halım qaldım. Gəlim daha heç gəl, belə söyləm, elə öz evimdə qalacaq. Bir gün elə 5 gün qaldım, 52 günü dönmüşdü. Müdayətə danışdın ki, ay, gəl, mən evdə təkəm, Cəbrayildədir Müdayət. Süper geldi, derim ama neyim, derim Aşkaya. Ay, Kinyaz müəllimi çağırayım, Elxanı çağıraq, bana indi başa düşürlər. Bunlara 8 nəfər geldiler. Evde de benden sucayet indi. Bu Elxan geldi, oturdu. Dedim, benim pis hərəkətimi bilmirsiniz, yakın 200 olmuşam. Kinyaz qayıtdı, geri yok. Elxan'a gelin, Elxan, ben çağırdım, cəmat içinde, Nefka bu sözü bana danışmayıp, seni Şahincil'den çağırdı, geldin kapıya. O nöbeti böhtanlarının biri de o. Kardeşim, benim başıma boyun atın. Önce başı yaşında, kızın başına bu hareketi çekti. Hemen Elxan evinde götürdü bana, dedi ki, Damiyeni bağışlayın. Damiyeni bağışlayın. Çok sözü deme. Danışmayayım. Yox, danış, amma da bağışlayın dedinsə, qorxuram o cümlələrdən, işlətmə. Yəni, normal söz demədi. Ağzını eləyin, bax, belə gəlməni sevim. Mən bu Aydın da, alaq xəttən. Bu hiçbircə sualım var idi, bir əsas sualım var idi. Ehtiyac yoxdur, Elxan, alaq xəttən. O sualı buradan deyərəm, eşidirlər. Yox, deyərsiniz, yəni, indi bu məsələ ilə bağlı bu hadisə kəş ki, biraz Elxan bəy tez, çox tez gələrdiniz. Düz üstündə müddət keçib, amma yenə də bu məsələ ilə bağlı keçirdiniz biz bugün. Bütün mesajlarla bağlı, əməkdaşlarımızın üçü də oturacaq bu gedişatla bağlı, bir gələn mesajlarla da bağlı statistikə çıxarılacaq. Amma yenə də mənim qənaətimə gəlinərsə, yenə də eyni söz deyirəm və çox vaxtda fikrinə yanılmamışam. Mən düşünürəm ki, o bu hərəkətinə görə öldürülür. Mən belə düşünürəm. O özü ölməyib. Bu adama şantaj elə bir şeydir ki, hamınız gözəl bilirsiniz. Gəlib adamın qabağına elə məsələ qoyurlar ki, deyirlər, bax, sən buna görə tutulsan, içərdə bu olacaq, belə olacaq, bu cür olacaq, belə, filan, filan, içərdə kefə getmirlər ki. Ən azından nəyə görə düşmüsən, buna görə. Ona görə də yenə də deyirəm ki, burasını da deyirəm ki, qanun var, qayda var. Təbii ki, onu o formaya gətirməməli idilər. Bu tərəfini də deyirik bir mənalı olaraq. Amma nədənsə düşüncəm, mənim düşüncəm, kim düşünmür, başqa versiyası var desin. Biz deyirik ki, onu məcbur ediblər. Mən düşündüyümə görə qardaşım gördüyü şeyə görə öldürülüb, etdiyi şeyə görə yox. Bəs bütün kənd niyə qardaşınıza belə bir fikir səsləndir? Hansı kənd? Hansı kənd? Bütün sizin o kənd yox, yəni bu ailəni deyirəm də. Öz arvadı belə deyir, oğlu belə deyir. Onlar hamısı bir ailədirlər, amin bəyir. Bilirik də, yəni oğul niyə dursun? Yaxşı, mən dünən də dedim buna. Oğlu da qorxudu bunlar. Hansı ata gələr bu canlı yayıma, qızını da götürüb gələr, biz psixolog ayırdı sonra söhbət elədi. Və bu canlı yayımda deyər ki, bax, mən anılma çıxdı, mənim qızıma qarşı bunu eləyib. Amma o cümləni mən sizin qardaşınızın ölümündə, oğlunda da ölümündə də demişəm. Deməyin ki, deməyib. Demişəm ki,
O işdə də xanım olan bəndə bir kəlmə dilinə gətirmədi ki, bəlkə doğrudan da öldürüblər. Amma sizin qardaşınızın ölümündə adı çəkilən, adını çəkən cəmaat hamad çəkir demirdi, onu dedi efirdə. Qaldı digərlərinin vicdanına, amma yenə də lazım olsa bu məsələyə qaydacaq. Çox mühüm məsələdir o cinayətdə. Eynən də burada da deyirik ki, burada düşünürəm. Siz nə düşünürsünüz? Bax, artıq bəlli də bəzi söhbətlərdən. Nə düşünürsünüz? Sizcə şantaja görə öldürülmür mü insanlar? Daha doğrusu məcbur edilmir mi? Mən elə, bilirsiniz, mən ehtimalla danışa bilmərəm. Yəqin ki, bununla bağlı vafiq, büyük mühafizə orqanlarında araşdırmalar aparılıb, ölümün səbəbi də müəyyən edilib. Ölüm hansı səbəbdən baş verib, onu məhkəmə tibbi ekspertizası yəqin rəy verib bununla bağlı. Bəli, rəy var ki, öz-özünə eləyir. Hə, öz-özünü öldürmə həddinə çatdırma maddəsi ki var cinayət məcəlləsində, o ola bilər. Bəli, şəxsi o həddə çatdırırlar. Affet elə bir vəziyyətə çatdı, özü özünü öldürür. O cinayət tərkibi yaradı. İndi onu müəyyən etmək lazımdır, kim onu o həddə çatdırır. Bəs onu deyirsə, indi istixdam verilib, amma hər halda görüşlər keçiriləcək. Bu kişi ən çox bura gəlməyib hələ burada, bu dəqiqə ki, o tapılsın. Bu kişinin birinci niyyəti odur ki, bu söz söhbətləri aydınlıq gətirsin. Yəqin ki, hamı çıxır qabağına, deyir, ay kişi belə. Çünki, baxın, bəli. Nə qədər Elxan bəy, hanı yoldaşın? Gəlmiyib bu gün. Nə qədər Elxan bəy və yaxud da ailəsi gəlib bizə yaxınlaşıb desə ki, əmin qardaşım bunu eləməyib, ondan sonra oğlu, arvadı gəlib desə ki, anam, ərim eləmişdi, atam eləmişdi, biz Elxana yox, onlara inanacaq. Biz, yəni, televiziya olaraq deyilməyəm, kənd olaraq, ay sağ ol, ay ölənlərlər. Oğlu olduğu üçün deyəcək, ya qardaş, oğul atasına bunu deyir. Arvada bunu deyir, qızı belə deyir, o digər oğul belə deyir, Elxan kimdir düşüb oraya? Amma açıq deyirəm ki, bu neçə gündə baxmayaraq Elxanı laf mən birinci gün uzaqlaşdırırdım az qalaq. Amma indi-indi adam dərk edir ki, Elxan bəy bu suallara bir-bir cavab verir. Laf dedi dünən, dedi laf eləmişdirsə də belə, qanun var idi, qayda var idi. Dilqəmin yoldaşıydı danışan xanım. O özü də etiraf eləyir ki, yəni belə danışığından belə başa düşdüm ki, eləyib Dilqəm bəy. Onun qardaşlarıdır o məsələnin içində ki, ona görə qardaşlarının müdafiəsində qalıb. Dilqəm artıq yoxdur ona görə. Dilqəm onun üçün... İstər-istəməz bir xanım üçün... Dilqəm onu yaşadı, o xəstə idi, düz deyil. Yoldaş, bir xanım üçün həqiqətən də baş aşağılıq gətirən bir şeydir. Ərinin elə bir işdə boynunu alsın ki, mənim ərim belə bir işlə məşğul olub. Hər bir qadın bunu eləməz. Yəqin ki, nəsə olub ki, o xanım deyə etiraf eləyir. Məlum, sənədləri verərəm, siz onunla tanış olarsınız, ondan sonra daha doğru da olaq verərsiniz. Artıq Ağbirsək xanım da, o yaşda durub niyə yalan deyir? Mən dedim də, onun verdiyi ifadəni verərəm, oxuyarsınız, o hansı şəraitdə baş verib o məsələ, məlum. O yaşda nə boşanacaq onunla? Yox, bir məsələ odur ki, o yaşda boşanmaz, amma bir məsələ var ki, mən deyirəm, niyə 3 gün saxladınız o qızı evdə? Hələ çox qalıb, bunlar 3 gün deyir. Bunlar hələ yaxşı ki, 3-ü deyil. 3-ü deyirlər, bu 13 gün olur. Mənim də sualım var, Dilqəmlə o qızın nə qohumçuluq əlaqəsi olub? Eşitmədim. Dilqəmlə o qızın nə qohumçuluq əlaqəsi olub? Qaynı qızıdır. Dilqəmin qayını qızıdır. Müəllim, vaxt var, qoy onu qısaca deyim. Onu gətirib salıblar Dilqəmin yanında. Bunun gəlini onun əmsi qızıdır. Qaynanası ilə evindəki gəlini, arvat durub keçib başqa otaqda yatıb. Gəlinin əri yanında olmaya. Deməli, qızı öz yanında yatızdırmayıb. Gətirib qardaşımın 2 mərtəbəli evi var. Qardaşımın arvadının, həyat yoldaşının yerində yatızdırıb. Nəvə orada yatmışmış. Onu götürüb aparıb, onu gətirib yatıb burada. İddia nədir? Göstərin də, başqasını göstərin bir dəqiqəli. İddia budur sadəcə. Yəni, bunu mən belə deyim, yəni başqa bir şey yox. Ekspert tələb eləyirik, gəlmirlər. Qardaşımın neydində çıxarılmaz. Orada nə ekspert düşəcək ki, ora? Qardaş, mənim ölən qardaşımın üstünə şər atılır. Bildim, yəni onun sübutu yoxdur da. Bu, elə bir iddia qoyublar ki, ortaya. Ekspertiza buna nə edəcək? Bəs mənim qardaşım nədə ötəri? Bəs elə sizə şərait yaranıb ki, ekspertiza, buyurun, iddialarınızı gündəlik deyirsiniz və buna da baxan var. Mənə indi bir məlumat verirlər ki, uşağın neçə yaşı olub? İndi biz ona kameralardan baxacaq, burada 2 kamera var. Qərib burada olduğu müddətdə bu iddiadır. Müstəntiq ona tez-tez zəng edib. Neçə yaşı olub uşaq? Uşağın 7 yaşı var, indi 16 idi onda. Mən bir şey deyim, amma müəllim. O, əslində...
Sizin de yanınızda söz demir olmur. Cinayet tərkibi yaradır o. Yani, əlbəttə yaradır. Cinayet məcəlləsinin 150-ci maddəsi. Bəli, yaradır onu dedim dünən mən. Bəli. Ona görə də 12 ilə qədər azadlıqda məhrum etmə var. Hansı şəraitdə olmağı orada əsas deyir mi? Köməksiz vəziyyətdə ola bilər, yatızdıra bilər. Bax, bir dəqiqə, bax, bir dəqiqə, bir dəqiqə, Elxan bəy. Yenə də sabah o iki rəhsü jeti verməm, sabah verəcəm. Bax, qardaş, özün burdan bir belə deyirsən, bir belə deyirsən ki, gətiriblər, o boyda ev ola ola, gəlib qız yatıb bu bura otaqda, belə deyək. Bunların dediyidir, Abilməv bəy onu, mən demirəm ya onu, bunlar deyir, bu adamlar onu sübuta yetirmək istəyirlər, əvvəlki günahlarını lök bastır etmək üçün. Deməyimiz odur ki, yəni bu, bəli, plan, hə? Yaxı, bildim də onlar deyir, qarışdırız deməm də başına. Belə işlər qurama olmur. Mən nesilə praktikam da olur. Belə işlər qurama olmur. Bir dəqiqə sujətləri verəcək. Bir dəqiqə Aslanla bağlı. Bəli, Lalə xanım. Bir dəqiqə. Bir statistikada böyük bir dəyişiklik var. Mən indi baxdım. Deməli, bir saniyə 3000-ə yaxın insandır. 50-in 50-yədir. Bax, Elxan bəy. 3200-dən çox adam. 3200-dən çox adam. Mikrofonlarınız açıqdır. Çox xahiş edirəm. 3200-dən çox adam iştirak edib, statistika 50-in 50-yə. Təsəvvür edirsiniz. 3 günü bu söhbət artıq belə qızğın gedir və 50-in 50-yə. Bax, tamaşaçı rəyi budur. Bax, biz də, bax, Allahın da olsun, Lalə də, mən də, Kamran da, Arzuman da. Yeganə mövzulardan biridir ki, biz özümüz də belə qalmışdıq. Bax, Allahın da olsun, nəsə rəqəm falan dəyişməmişəm. Daxil olub, İnstagramdan Amir Xəlil səhifəsində baxa bilərlər. İndi 1% oynaya bilər yerindən, çünki gecikmə ilə yayımlanırıq. Amma biz də bax beləyik, eynən cəmaat da bu cürdür. Xeyr, verəcəm söz. Cəmaat da bu cürdür ki, bax bu rəqəm var, bu statistika çox önəmlidir.